Kamil bəy, Fransanın vasitəçiliyi ilə və xüsusilə vurulmaq lazımdır Charles Michelin iştirakı ilə Prezident İlham Əliyev və Baş nazir Nikol Paşinyan video formatda görüşdü. İttifaqın, Avropa İttifaqının delimitasiya ilə bağlı öz dəstəyini ifadə edir. Bəs bu fonda görüşün əsas məqsədini və bu proseslərin hazırki mərhələsindəki siyasi önəmini siz şəxsən necə şərh edərdiniz hazırki reallıqlara baxdıqda? Ümumiyyətlə, Avropa İttifaqı yeni deyil. Bir müddət əvvəl də, hətta müharibə bitdikdən sonra da Avropa İttifaqı və Avropa İttifaqının rəhbərliyi Brüssel, Azərbaycan və Ermənistan arasında münasibətlərin bundan sonraki seyri, təbii ki, sizin də vurğuladığınız demarkasiya və delimitasiya məsələləri ilə bağlı, əraziləri minalardan təmizlənməsi və s. bu istiqamətdə öz təkliflərini verir. Çünki biz vaxta qədər bu münaqişənin tərəfləri Azərbaycan, Ermənistan və təbii Rusiyadır. Danışıqlar, delimitasiya, demarkasiya, tərəflər arasında işçi komissiyasının yaradılması əsasən bu üç ölkəyə aiddir. Amma Avropa İttifaqı da öz təklifli irəli sürüb. Bilirsiniz, müharibədən sonra Charles Michelin Azərbaycana, Ermənistana səfəri, sonra Azərbaycan və Ermənistan rəhbərlərinin Charles Michelin təşəbbüsü ilə Brüsseldə görüşü və növbəti, artıq sonuncu görüşdə video konferans yoluyla və növbəti görüş. Bir də onu göstərir ki, Avropa İttifaqı Cənubi Qafqazda, xüsusilə Azərbaycan və Ermənistan arasında münasibətlərin normallaşması, təbii ki, bura həm də Ermənistan, Türkiyə münasibətlərinin normallaşması da aiddir. Yəni, çünki bu konjunkturadan kənarda bunu deyə bilmərik. Və eyni zamanda sərhədlərin demarkasiyası, delimitasiyası prosesində iştirakı məqbuldur. Çünki Avropa İttifaqının texniki imkanları daha yaxşı. Təbii ki, mən burada Azərbaycan, Ermənistan və Rusiyanın bu problemi həll etməyəcəyini demirəm, yəni onlar həll edə bilməzlər. Xeyr. Ancaq Avropa İttifaqının burada həm müasir imkanları yetərincə yaxşıdır və məncə Avropa İttifaqının bu istiqamətdə sərhədlərin təbii ki, delimitasiya və demarkasiyası prosesində iştirakı, tərəflər arasında bundan sonra münasibətlərin normallaşması, eyni zamanda sülh müqaviləsinin yaxın gələcəkdə və yaxud bir müddət sonra imzalanmasında imkanları yüksəkdir. Bilirsiniz, indi artıq Avropa İttifaqında sədirliyi Fransa həyata keçirir, o da rotasiya qaydasını olaraq. Və Fransa prezidentinin də bugün Azərbaycan prezidenti və Ermənistan başnaziri ilə video konferans yoluyla görüşməsi və müəyyən aktivliyin müşahidə olunması həm də bu deməkdir ki, Avropa İttifaqı bütövlükdə Azərbaycan və Ermənistan arasında münasibətlərin normallaşması və onun da bu normallaşma prosesinin tərkib elementi olan sərhədlərin delimitasiya və demarkasiyası istiqamətini, öz təkliflərini, öz yardımlarını kömək edə bilər. O təkliflərini təbii bir müddət əvvəl təklif etmişdi, istəyini, niyyətini. Məncə bunun bir mexanizmi hazırlanmalıdır və sərhədlərin delimitasiya və demarkasiyası prosesində Avropa İttifaqının yaxından iştirakı və öz köməyini göstərməsini tərəflər məncə qəbul ediblər və bu istiqamətdə işləyəcəklər. Bilirsiniz ki, Ermənistan tərəfi bir təkliflər ilə sürüb və biz bunu qəbul etmədik. Bu haqqında da kifayət qədər danışılıb. Mirzayan bugün dedi ki, Ermənistanın Xarici İşlər Naziri Ararat Mirzayanın bugün bir açıqlaması vardı. Deyir, biz Azərbaycan tərəfi təkliflərimizi ilə sürüb, amma rəsmi Bakı bunları qəbul etmədi. Amma proses davam edən bir prosesdir. Bunu Paşinyan da bugün, Başnazir Paşinyan da dedi. Bundan hansı pəcmürdə olmağa ehtiyac yoxdur. Bu, davam edən bir prosesdir və ola bilsin ki, yaxında Bir məsələ ilə bağlı sizdən fikir almaq istərdim. Biraz əvvəl siz də gedirsiniz, Macron da adını çəkdiniz və bizim üçün də maraqlı nüansdır. Burada Fransanın da prosesdə olması, prosesin hansısa bir formada reallaşmasında maraqlı olması, burada ruslar kimi sualtı daşlar yaratmır, yoxsa mənfi məram yaratmırmı ortada, yoxsa burada konkret olaraq istiqamət sülh və yalnız sülhdür? Bilirsiniz, ümumiyyətlə, biz Azərbaycan cəmiyyəti, Azərbaycan ictimaiyyəti, biz 30 ildir bu konfliktin, bu münaqişənin ortaya çıxdığından indiyə qədər biz bir şey müşahidə etmişdik ki, Fransa hər zaman ermənilərə bir isti münasibət bəsləyir. Orada təbii ki, yaşayan erməni, güclü erməni diasporu var, erməni lobbisi var. Fransa senatına, Fransa parlamentinə onların təzik, orada onların hüquqlarını deyə, onların ermənilərin strateji maraqlarını müdafiə edən fraksiyalar var. Və biz Fransız siyasətçilərin, məsələn, Valeri Pekres'in, Fransa prezidentinin namizədinin son vaxt axırıncı dəfə Dağlıq Qarabağa
səfər etməsi. Bu Ermənistan və Fransa arasında münasibətlər təbii ki, həmişə yüksək səviyyədə olub. Və amma Fransa bugün bir şey artıq özündə dəqiqləşdirir ki, 44 günlük müharibədən sonra yaranan yeni geopolitik mənzərədə Fransanın əvvəlki kimi Cənubi Qafqaza təsir imkanları, təsir rıçaqları tutaq ki, 2020-ci ilin 10 oktyabrından əvvəlki səviyyədə deyil. Və eyni zamanda Fransa adəti Minsk qrupunun həmsədrlərindən biridir. Yəni 2020-ci ildən yaranan yeni geosiyasi mənzərə artıq burada Fransanın mövqelərini kifayət qədər zəiflədi. Amma Fransa dediyim ki, bayağı da dediyimi təkrar edim. Fransa Avropa İttifaqının sədridir və aktiv siyasət yer edəcək. Bu mümkündür. Və təbii ki, Fransanın sülh istəmək məsələsi təbii ki, Avropa İttifaqı fərqi yoxdur. Fransa olsun, istər Almaniya olsun, istər bir başqa Avropa İttifaqı ölkələrindən biri olsun. Cənubi Qafqazda, mən həmişə bunu deyirəm, tüm platformalarda, Cənubi Qafqazda sülhün bərqərar olmasına maraqlıdır. Amma bu sülhün bərqərar olmasına necə maraqlıdır? Burada kimin tərəfini saxlayır? Biz təbii ki, bilirik bunu. Yəni, Fransanın erməniyyətpərəst mövqeyini təbii ki, biz bilirik. Amma biz buna baxmayaraq, çünki Fransa bugün, mən açıq ifadə edim, Fransa bugün Avropa İttifaqının sədirliyi edən bir dövlət kimi, daha çox Fransanın öz maraqlarından əlavə, eyni zamanda Avropa İttifaqının sədirlik edən sədri kimi bütövlükdə Avropa İttifaqının Cənubi Qafqazda Ermənistan-Azərbaycan münasibətlərinə ümumi baxışını təmsil edəcək. Burada öz Macron istəsə də təkcə Fransanın və yaxud da Fransa dövlətinin maraqlarını deyil, eyni zamanda 20 Avropa İttifaqı 28 dövlətdən ibarət olan Avropa İttifaqının ümumi mövqeyini nümayiş etdirmək. Avropa İttifaqının ümumi mövqeyindən çıxış ediləcək, belə deyək. Siz qeyd elədiniz, Avropa İttifaqının vasitəçiliyi baxımından uğurlu hesab edirsiniz, belə başa düşürəm. Çünki qeyd edirsiniz ki, Avropa İttifaqının imkanları daha genişdir. Amma eyni zamanda özünüz də qeyd elədiniz ki, proses başladığı ilk vaxtdan Rusiya əsas vasitəçilərdən biridir. Bəs Avropa İttifaqının vasitəçi qismində belə aktivləşməsi Rusiya tərəfindən necə qarşılana bilər? Bilirsiniz, Rusiya tərəfindən Avropa İttifaqının Ermənistan-Azərbaycan münasibətlərində aktivləşməsi müəyyən bir həddə qədər Rusiya hakimiyyəti, Vladimir Putin müəyyən o həddə qədər belə deyək, bunda heç bir problem görmür. Ümumiyyətlə, son 44 günü müharibədən sonra dəfələrlə biz Vladimir Putin və Emmanuel Macron arasında danışıqların, Qarabağ probleminin müzakirə etdiyinə şahid edir. Ancaq burada bir reallıq odur ki, 44 günü müharibədən sonra Rusiyanın Cənubi Qafqazda nüfuzu artıb. Artıq bizim ərazimizdə Rus hərbisinə. Mən demirəm, mən Avropa İttifaqının bütün istəklərini Rusiya müsbət qarşı. Amma Rusiyanın cızdığı bir çərçivə var. Və Rusiya, bunu dəfələrlə deyirəm, biz indi təbii ATT Minsk qrupu düz deyil, əvvəl kimi aktiv deyil. Amma hələ ki, mövcudiyyətini qoruyur. Orada üzvlərdən biri də Fransadır. Rusiya, mən bunu açıq deyim, vaxtaşırı olaraq Macronla hansısa bu Dağlıq Qarabağ statusunun müəyyən olunması və ümumiyyətlə Dağlıq Qarabağ problemi ətrafında müzakirənin aparılması ilə bəzən tərəflərə, xüsusilə Azərbaycan tərəfində təzyiq də göstərir. Yəni, bax, sabah tam mənim istədiklərim, mənim maraqlarım təmin olmasa, amma unutmayın ki, Fransa da burada tərəfdir və Fransa biz bilirik ki, Ermənistanın Avropa İttifaqı daxilində ən yaxın müttəfiq ölkədir. Və amma Rusiyanın Dağlıq Qarabağ münaqişəsi, ümumiyyətlə təbii ki, sərhədlərin delimitasiya, demarkasiya, Dağlıq Qarabağın bundan sonraki yaxın gələcəkdə yekun statusunun müəyyən edilməsində Fransa üçün bir, ümumiyyətlə Avropa İttifaqı üçün və yaxud Fransa üçün bir çərçivəsi var. O çərçivəyə qədər Kreml müəyyən məsələlərdə göz yuma və buna imkan yarada bilər. Amma söz sahibi olmasına Avropa İttifaqının, mən zənn edirəm ki, bundan sonra da Kreml rəhbərliyi hər hansı bir bu məsələyə bir yaşıl ışıq yandırır. Bu dəqiqdir, bu reallıq. Bəli. Kamal bəy, biz sizə təşəkkür edirik bu fikirlərinizi bizimlə bölüşdüyünüz üçün. Maraqlı yanaşmadır və bir çox argumentlərə söykənən yanaşmalardır. Çox sağ olun fikirlərinizə görə.